Salam, hər vaxtınız xeyir olsun. Günəşin mətbəxinə xoş gəldiniz. Bugün manqalda toyuq kebabı bişirəcəm. Toyuqları yuyub xırda-xırda doğramışam. But hissələrinin yanlarını bıçaqla kəsirik ki, ətin içi yaxşı bişsin deyə. Toyuğun qabırğa hissəsini də kəsib çıxardıram. Ətimizin üzərinə bir çay qaşığı pul biber, bir çay qaşığı qırmızı acı toz biber, biraz mayonez, biraz bitki yağı, zövqə görə duz, bir diş sarımsaq da əlavə edə bilərsiniz. Zövqlər fərqlidir, istəməyən atmaya da bilər. Sarımsağın gözəl qoxusu dad olur. Ətimizi yaxşıca qarışdırırıq. Ətimizi 1-2 saat dinləndirdikdən sonra şişə düzüb manqalda bişiririk. Toyuq kebabımız hazırdır. Hər birinizə xoş istirahətlər arzu edirəm. Gözəl vaxtınızı ayırıb kanalımı izlədiyiniz üçün hər birinizə çox təşəkkür edirəm. Çox sağ olun, Allaha əmanət olun.